İyulun 11-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu, əsasən yağmursuz olacaq. Arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 19-24, gündüz 26-31 dərəcə isti olacaq. Dağlıq və dağətəri rayonlarında arabir yağış yağacaq. Yağışın ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 21-26, gündüz 30-35 dərəcə isti, dağlarda gecə 10-15, gündüz isə 15-20 dərəcə isti olacaq.